Salam izləyicilərimiz, Qalan Yusuf xüsusi buraxılışı efirdədir. Bəli, söhbət Səudiyyə Ərəbistanı ilə İran arasındakı gərginlikdən gedir. Artıq bir həftəyə yaxındır ki, bu iki dövlət arasında artıq damarlar tarıma çəkilib və gərginlik pik həddə çatıb. Məsələ o yerdədir ki, hətta məsələyə Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump, dövlət katibləri deməli John Bolton, eyni zamanda Mike Pompeo müdaxilə etmək məcburiyyətində qalıb və Mike Pompeo dünən yox sırağa gün özü Səudiyyə Ərəbistanına rəsmi səfər elədi. Rəsmi səfərə səfərini gerçəkləşdirdi və Səudiyyə Ərəbistanının kralı ilə görüşləri oldu. Mike Pompeo'nun Bin Salmanla görüşlər keçirdi və bu gün də Səudiyyə Ərəbistanının respublikasında Səudiyyə Ərəbistanında deməli krallıq günü qeyd olunur. Krallıq elan olması münasibəti ilə bayram tədbirləri keçirilir və Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev də Səudiyyə Ərəbistanının kralına öz təbriklərini göndərib, təbrik məktubu göndərib. Və son hədd olaraq bu açıqlamalar verilir ki, xüsusən də Donald Trump öz açıqlamasında, bugünkü açıqlamasında bildirib ki, mən İrana istədiyim zaman girə bilərəm. Amerika Birləşmiş Ştatları yox, ha, mən. Mən istədiyim zaman İrana daxil ola bilərəm. Sadəcə mən onlara çox böyük təmkinlə səbir göstərməyə çalışıram, güzəştə getməyə çalışıram deyə açıqlama verib. Lakin İranın da Xarici İşlər Nazirinin cavabı özünü çox gözlətməyib. Məhəmməd Cavad Zərif bildirib ki, İrana istənilən müdaxilə baş verərsə, istənilən halda istəyir kiber hücum, istəyir hərbi münaqişə yaranarsa, istəyir raket hücumu olarsa, İran eyni şəkildə qarşılıq verəcək və Səudiyyə Ərəbistanına istəyir Amerika Birləşmiş Ştatlarının bölmələrinə və yaxud ordusuna qarşı hərbi əməliyyatlara başlaya bilir. İri miqyaslı hərbi əməliyyatlardan söhbət gedir, bəli əziz tamaşaçılarımız. Çünki Səudiyyə Ərəbistanı ümumiyyətlə belə formal olaraq desək NATO yönümlü bir dövlətdir və ordu arsenalının demək olar ki 95%-ni NATO istehsal olan döyüş silahları, sursatları təşkil eləyir və qısa bir aşiyə çıxmaq olar ki, məsələn 2003-cü ildə təkcə hələ 2003-cü ildə Səudiyyə Ərəbistanı demək Böyük Britaniyadan 72 ədəd 48 milyard dollar dəyərində 72 ədəd Tayfun çox məqsədli qırıcı döyüş təyyarələrini almışdı. Yəni, bu təkcə 2003-cü ilin statistikasıdır ki, hansı ki mənim yadımda qalıb. Hal-hazırda 2019-cu ildir və artıq nəzərimizə, belə deyək, xəyalımıza gətirə bilərik ki, Səudiyyə Ərəbistanı ordu formalaşmasına, ordu quruculuğunda nə qədər önəm verir və hazırki vəziyyətdə hansı silahlara və raket komplekslərinə sahibdir və Səudiyyə Ərəbistanı özünü çox rahat hiss eləyir. Səbəb isə təbii ki, Amerika Birləşmiş Ştatlarının Səudiyyə Ərəbistanını dəstəkləməsidir. Çünki istənilən halda regionda Amerika Birləşmiş Ştatları hər hansı bir iki super gücdən biri səni dəstəkləyirsə, sən avtomatik olaraq rahat olursan, necə ki Suriyada məsələn Bəşər Əsəd bu günə qədər Rusiyanın dəstəyi ilə çox rahat şəkildə hərəkət edir və hələ də hakimiyyətində 10 ilə yaxındır ki, möhkəm-möhkəm yapışıb dayanıb, baxmayaraq ki, bu qədər qarşı durmalar olub. Və şərq analitikləri, şərq siyasətçiləri bu məsələyə necə yanaşır, eyni zamanda hərbi ekspertlər. Bəli, məsələ aydındır. İki İslam dövləti və başqa təriqətlərdə yaşayan İslam dövləti Səudiyyə Ərəbistanı sünnə təriqəti ilə yaşayır. İran İslam Respublikası Şiyə təriqəti ilə yaşayır. Bunların arasına bir nifaq salmaq hər hansı bir halda əgər dini nifaq sala bilmirlərsə, deməli hər hansı bir iqtisadi embargo və yaxud digər yollardan istifadə edərək hər hansı bir variantla bu iki böyük dövlətin, yəni bura Suriya deyil, bura İraq deyil əziz tamaşaçılarımız, söhbət Səudiyyə Ərəbistanından, dünyanın ən böyük yarımadasından gedir. Və şərqin demək olar ki, regionda Türkiyədən sonra ikinci super gücü İrandan gedir, hansı ki nüvə zənginləşdirilməsi ilə bağlı 15 ildən artıqdır ki, Amerika Birləşmiş Ştatlarının eyni zamanda İsraillə münaqişə şəraitində yaşayır, soyuq müharibə dövrünü yaşayır və Amerika Birləşmiş Ştatları dünən yox sırağa gün ordusunu birinci dərəcəli döyüş həyəcanında qaldırıb və Səudiyyə Ərəbistanına dəstək bölmələri göndərməyə hazırlaşırlar. İlk dəstə hardasa 10 minə yaxın dəniz piyadaları, xüsusi təyinatlı döyüşçülər, eyni zamanda müxtəlif tip hərbi nəqliyyat və döyüş helikopterləri nəzərdə tutulur, amma bu hələ ki kağız üstündə qalmaqdadır. Lakin istənilən an gerçəkləşə bilər, Trumpın dediyi kimi hamısı onun bir kəlməsinə baxır, loru dili ilə desək. Və əgər Səudiyyə Ərəbistanı ilə İran arasında münaqişə baş verərsə, biz bunu necə sizə nəzərinizə çatdıraq? Yadınızdadırsa fevral ayında Hindistanla Pakistan arasında belə bir qarşı durum olmuşdu. İki nüvə dövləti idi və Rusiyada super güclərdən hər ikisi, Rusiya və Amerika Birləşmiş Ştatları hər ikisi tərəfləri sakitliyə, barışığa dəvət eləmişdi. Çünki çox təhlükəli bir məqam idi. Hər ikisinin nüvə silahı var və hər ikisi istənilən an damarlar tarıma çəkilərkən hər hansı bir səhvə yol verə bilər. Bu da böyük bir
kütləvi qırğınla nəticələnə bilərdi və hazırki vəziyyətdə ona bərabərdir. Baxmayaraq ki, İranın nüvə silahı yoxdur, baxmayaraq ki, Səudiyyə Ərəbistanının nüvə silahı yoxdur, amma nüvə silahına bərabər tutula biləcək komplekslərə, raket komplekslərinə, ballistik, aerotaktiki raket komplekslərinə sahibdirlər. Səudiyyə Ərəbistanı buna sahib deyilsə, Amerika Birləşmiş Ştatları onları bununla təmin edəcək. İran bunlara sahib deyilsə, Rusiya Federasiyası onları bununla təmin edəcək. Bax, hərbi ekspertlərin yanaşmaları bununla budur və düşünülür ki, əgər həqiqətən də onlar bir-birlərinə kompromisa getməsələr bu məsələdə, artıq nəhayətdə demək olar ki, İran körfəsində çox qanlı bir qarşı durmanın demək olar ki, 2-3 Suriya qədər, hansı ki 10 ilə yaxındır bu münaqişə davam edir Suriyada, 2-3 Suriya qədər çapında, miqyasında böyük qırğınlar müşahidə oluna bilər. Təbii ki, müharibədə də ən çox əziyyət çəkən kimlərdir? Adi vətəndaşlar.